Hə, dostlar, 79 min manata Kupçalı həyət evi 3 sot torpağın içində. 79 min manata. Yoxdur bu qiymət ev, dostlar. Özü də ən qəşəng yerdədir. Videonun sonunda ünvanı deyəcəm, dostlar. Baxın, yerdən kürsülüdür. Qoşa daşdan tikilib. Gir yaşa demək olar ki, evdir. Kombisi, radiatorları, hər bir şeyi var, dostlar. Hər bir şeyi, baxın. 05 atmamışam. Родной kamera ilə çəkirəm. Baxın heyətinə. Görün nə boydadır. 3 sot torpağın içində. Kupçalı, balkonlu evdir. Yerdən kürsülüdür. Qoşa daşla tikilib. Çox gözəl evdir, çox əla evdir. Köhnənin tikilisidir, dostlar. Yəni biraz dağınıq, biraz ehtiyac olar da rəngə zada. Baxın. Burada həyət. Ətrafdakı evlərdə görürsünüz, hamısı yaşayışlı evlərdir. Keçirik evə.